Ermənistanın deməli Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan belə bir sərsəm bəyanat verir ki, biz artıq biz bu prosesə başlamışıq və sentyabrda yekunlaşacaq. Ermənistandan mülki geyimli insanlar gətirilir və onlara avtomobildən düşən kimi hərbi geyim və silah-sursat paylanılır. Bu sözləri Konlonçun efrində yayımlanan Açıq Söz proqramında hərbi jurnalist Üzeyir Cəfərov bildirib. O, əlavə edib ki, Qarabağ bölgəsində hələ də mülki ermənilər var və onlar təxribat törətməyə davam edir. Qeyd edir ki, imzalanan üç tərəfli sazişin ikinci və dördüncü bəndləri yerinə yetirilməlidir. Ətraflı öz dilindən dinləyək. Ölkə başçısı bir daha qeyd elədi ki, bizim burada dəvət etdiyimiz Rusiya sülhməramları Azərbaycan Müdafiə Nazirliyinə söz vermişdilər ki, bunlar iyun ayında bu məsələni yekunlaşdıracaqlar və bu məsələ bitəcək. Amma iyun ayda bitdi, artıq bu günləri bu ölkə başçısı tərəfindən iyulun 15-də deyilmişdi, artıq bu günləri iyulun 30-udur və sabah da iyul ayı başa çatır. Yəni, bu müddət ərzində də biz bir nəfər də erməni yararlısının Azərbaycan ərazisindən çəkilməsinin şahidi olmamışıq, dəyərli Rüfət bəy, hörmətli izləyicilər. Əksinə biz bunun şahidi olmuşuq ki, bizim ərazilərə mülki geyimdə Ermənistandan insanlar gətirilir. Hətta bunun video görüntüləri, video faktlar da var. Bunu siz də görmüşsünüz, dəyərli Rüfət bəy, bizim dəyərli izləyicilərimiz də görüb ki, onlar avtomobildən düşər düşməz hərbi geyim geyiniblər, onlara silah-sursat veriblər, silah-sursat paylayıblar. Amma Ermənistanın deməli Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan belə bir sərsəm bəyanat verir ki, biz artıq biz bu prosesə başlamışıq və sentyabrda yekunlaşacaq. Buna demək lazımdır ki, ara, sən kimi anladırsan? Sən indiyə qədər bir nəfər əsgər buradan geriyə çəkmişsən ki, sən deyirsən ki, biz prosesə başlamışıq, biz bu prosesi yekunlaşdıracaq. Bunlar deyirsiniz, Rüfət bəy, mən güclü şahmat oynaya bilməsəm də, o şahmatda çox gedişli kombinasiyalar var. Ermənistanın Rusiya ilə bir yerdə oynadığı bu şahmat oyunudur və bu şahmat oyununda da bunlar zaman zaman bizim başımızı qatmaq üçün bu cür fikirlər səsləndirirlər. Və indi də bir neçə dəqiqə bundan əvvəl, yəni də təkrar da olsa xatırladım ki, Kəlbəcə və Laçın istiqamətində bunlar mövqələrimizi atəşə tutub. Bu nə qədər davam edəcək? Bunun bir sonu olmalıdır. 2 il bundan əvvəl, indi avqust ayı da yekunlaşdı, sentyabr ayında biz 44 günlük zəfərimizin 2 ilinin başlanğıcını qeyd edəcək. Noyabrda da, yəni 44 günlük zəfərin 2 ili tamam olacaq. Axı, 3 tərəfli sənəd imzalanıb Azərbaycan, Rusiya və Ermənistan arasında. Bu 3 tərəfli sənədə əsasən bugünə qədər hansı işlər görülüb, Rüfət bəy? Nə 2-ci bənd, nə 4-cü bənd, nə də 6-cı bənd bugünə qədər yerinə yetirilməyib.